müqəddəs Quran-ı Kərimdə buyurulur: Həqiqətən sizə elə bir kitab nazil etdik ki, o sizdən ötürü bir şərəfdir. Məgər dərk etmirsinizmi? Salam. Peyğəmbərlər həyatından və yalnız əlamətlər hadisələrdən bəhs edən əbədi saadətə aparan yolda xoş gördük sizləri. Hər tərəf ağ appaq bu bərəkətli qara büründüyü zaman cəmi müsəlmanların vəhdət həftəsi ilə üst-üstə düşdü. Bu günlər 5 kimsənə və 14 məsum əleyhissalamın birincisi, 124 min peyğəmbərin sonuncusu, Allahın son sözü, yəni bütün peyğəmbərlərin tamamlayıcısı, 18 min aləmin Mustafası, Xatəmin Ənbiya, Həzrəti Məhəmməd Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin doğum günüdür. İlk növbədə biz sizi, cəmi müsəlmanları, yeryüzündə olan hər bir haqq, iman əhlini, bu mövlud, bu bayram günü münasibəti ilə təbrik edirik. Bayramımız mübarək olsun. İlk insan, Adəm əleyhissalamın yaradılışı və qiyamət günü. Bəşər tarixi məhz bu iki əlamətlər hadisə arasındakı zaman kəsiyində cərəyan edəcək. Adəmin, ilk peyğəmbərin yaradılışı ilə başlayan marafon qiyamət səhnəsi ilə yekunlaşacaq. Hələ ki, həyat davam edir. Və sonluğu bir kimsə görməyib. Bu zaman neçə min illiklər davam edəcək. Yalnız bu dünyanı və bəşəri yaradan Allahı bəllidir. Lakin bəşər tarixinin kiçik modelini adi insan həyatının timsalında görmək mümkündür. Dünyaya gəliş, həyat və ölüm. Hər anı Allahın nəzarətində olan həyat. Yaratdığını sevən və qeydinə qalan Allahın. Bəşərə cənnətə yol göstərmək, cəhənnəm odundan çəkindirmək üçün insanlar arasında ən üstünlərini, 124 min peyğəmbəri və onların ardıcıllarını göndərən Allah. Bu günlərdə bu peyğəmbərlərin sonuncusu, Allahın bəşərə son ismarıcılarını çatdıran, ən kamil din olan İslamı insanlara yetirən Məhəmməd Salavatullahın mövludu qeyd olunur. Bəşər tarixi boyu sonuncu peyğəmbərin dünyaya gəlməsindən öncə və sonra milyardlarla insan anadan olub və vəfat edib. Amma bugün söz açdığımız doğum tam fərqli bir hadisə idi. Allah Taala yaradılışın zirvəsi saydığı insanlara nemət olaraq son elçisini dünyaya gətirirdi. Artıq bəşərin ən yeni tarixi yazılmağa başladı. Bəşəriyyət əsrlərlə formalaşan dəyərlərə yeni rakustan nəzər salmalı oldu. Dayıqları sarsılmaz görünən ehkamlar yerlə yeksan oldu. Adəmin, Nuhun, İbrahimin, Musanın, İsanın misilsiz zəhmətləri və səyləri ilə yetişən Allahın dini Məhəmməd Salavatullah tərəfindən cilalanmış şəkildə Adəm övladlarına təqdim edildi. Bütün suallar cavablandırıldı. Bütün intizarlara son qoyuldu. Artıq heç kim bundan daha kamil ola bilər, söyləməyə cürət tapmadı. Söyləyənlər oldusa da, suallarına cavab tapmayanlar qaldısa da, zatən onlar özləri özlərini aldatdılar. Aşkara göz yumdular, gözlərini yumdular və günəş yoxdur ki, hər yan zülmətdir ki, söylədilər. Oysa artıq var idi. Allah insanlara göstərdiyi bütün lütflərin ən üstününü bəşəriyyətə bəxş etdi. O, dünyaya gəldi. Yanan qəlblər sirab oldu. İntizarla döyünən qəlblər aramlıq tapdı. Qiyamətə aparan uzun yolculuğun sonuncu mərhələsi başladı. Xatəmin Ənbiya, Həzrəti Məhəmməd Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm dünyaya göz açdı. Həzrəti Məhəmməd əleyhissalamın həyatı. Allah Taala Quran-ı Kərimdə buyurur, o kəslər ki, sənə göndərilənə və səndən əvvəl göndərilənlərə iman gətirir və ahirətə də şəksiz inanırlar. Məhz onlar öz Rəbbi tərəfindən doğru yoldadırlar. Nicat tapanlar da onlardır. Sevimli Peyğəmbərimiz Həzrət Məhəmməd Salavatullahın dünyaya gəlişi bəşər tarixində yeni bir səhifə açıb və belə deyə bilərik ki, əslində insanlığın mənəviyyat tarixi üçün sözün həqiqi mənasında açılmış bu yeni bir səhifədir.
Allah Rəsulu Həzrət Peyğəmbər Rəsulullah sallallahu aleyhi ve sellem miladi təqviminə görə 570-ci ildə 570-ci dünyaya gəlmişdi. Bəzi rəvayətlər, mənbələr Həzrəti Peyğəmbərin dünyaya gəlişini 569-cu ildə də belə də təsbitləyirlər. Amma əksər mənbələr Həzrəti Rəsulullahın 570-ci ildə dünyaya gəlməsini təsdiqləyir. İslam Peyğəmbərinin doğulması ümumiyyətlə böyük bir tarixə hadisə hesab olunur. Çünki elə bir şəxsiyyət dünyaya gəlirdi ki, onun doğumu ilə tarixin gedişatında ciddi bir dəyişiklik yaranmalı idi. Yəni, bütün peyğəmbərlər onun doğulacağı vədini vermişdilər və onun gələcəyi barədə digər səmavi kitablarda da ayələr mövcud idi. Yəni, bütün bəşəriyyət demək olar ki, bütün səmavi dinlərin ardıcılları belə bir şəxsin gəlişini gözləyirdilər. Yəni, onun gəlişi gözlənilən bir zamanda İslam peyğəmbəri Ərəbistanda Məkkə şəhərində dünyaya göz açır və zülmətə qərq olmuş bir mühitdə bir nur kimi işıq saçır və onun doğumu ilə bağlı müxtəlif tarixi hadisələr qeyd edirlər ki, atəşpərəstlərin məbədlərində odun sönməsi, bütxanalarda bütlərin üz üstə düşməsi onun məhz tohid dininin yaradıcısı olduğunu qabartmaqdaydı. Tarix yazır ki, Peyğəmbər dünyaya gəldikdə bu mədain xarabaları indi də mövcuddur. Yəni, Kəsranın, o böyük Kəsranın sarayı darmadağın oldu və tarimar oldu. Ənüşravandan qalan bir atəşkədan mövcud idi o zamandan. Farsda belə bir atəşkah, atəşkədə var idi, o yerə qərq oldu, söndü. Və orada böyük bir göl var idi, nəhəng bir göl qurudu. Tarixə həmin o dövr Peyğəmbərimizin dünyaya gəldiyi dövr cahiliyyət dövrü kimi düşüb. Həmin dövrdə sözün həqiqi mənasında mənəviyyatsızlıq bir dəbə çevrilmişdi. Yəni, pis əxlaq, güclünün zəif üzərində mənəviyyatsız davranışı, haqsızlıqlar, ədalətsizliklər, həmin vaxtı qəbilələr arasında, ailələr arasında, hətta ayrı-ayrı fərqlər arasında qan düşmənlikləri və bunların hamısından ən pisi olan cahiliyyət, cahillik, nadanlıq, elmsizlik, savadsızlıq, yəni bir əyan, imkanlı adam hətta özünə rəva bilməzdi ki, əlinə qələm alıb yazsın. Hər zaman yanında bir katib saxlayardı və həmən o dövrün o qədər mənəviyyatdan kənar maddi aləmə, dünya malına bağlılığı müşahidə olunur ki, bu ayrı-ayrı ailələrdə, hətta övladlara münasibətdə özünü göstərirdi. Məsələn, maddi gözlə insan həyata baxdıqda düşünürdü ki, oğlan uşağı dünyaya gələndə bu onun üçün bir dayaqdır. Sabah bu müharibələrdə iştirak edir, ailə üçün çörək gətirir, pul qazanır. Qız uşaqları isə bir yük kimi baxılırdı və diri-diri öz qızlarını torpağa bastırırdılar. Allah Teala küfrün belə bir tuğyan elədiyi məkanda onların öz içərisində Peyğəmbər bəxş elədi onlara, öz dilində danışan. Onun üçün də müqəddəs Qurani Kərimdə Allah Teala onların öz içindən və öz dilindən mən onlara bu Peyğəmbəri bəxş elədiyimlə bağlı, yəni Quran ayəsində bu təsdiqlənmişdir. Və İslam Peyğəmbəri çox dəyərli, şərəfli bir nəsildən idi. Onun atası Abdullah Qureyşdən, Bəni Haşim qəbiləsindən idi və çox üstün və şərafətli bir nəsil hesab olunurdu. Ərəbistanda da böyük nüfuza malik olan şəxsiyyətlər idilər. Bəni Haşim qəbiləsinin ardıcılları. Eyni zamanda Peyğəmbərimizin dəyərli anası Aminə xanım Peyğəmbərin lap kiçik yaşlarında dünyasını dəyişir və Peyğəmbər süd anasının himayəsində, Həlimənin himayəsində böyüyür və Peyğəmbərin süd anası da, o da fəzilətli bir insan olub, çünki süd anası, anasının şəxsiyyəti gələcəkdə körpə uşağın gələcək taleyinə təsirli olduğuna görə məhz bir dəyərli insan ona dayəlik eləyir və onun süd anası olur. Yəni, Peyğəmbərin bütün doğulması və boya başa çatması sanki onun gələcəkdə daşıyacağı missiyaya bir hazırlıq idi. Ona görə də Allah tərəfindən hər şey öncədən ölçülüb biçilmişdir.
və peyğəmbərə süd ana qərar verilməsi üçün bir neçə qadınlar ora gətirilsə də, o qadınların heç birini qəbul eləməmiş Rəsulullah. Həlimə xatun öz südünün, yəni balasına ki, ana olaraq öz doğma dünyaya gətirib balalan süd verdiyi halda, o yalnız sinəsinin bir tərəfindən süd vermə imkanına sahib idi. O bir tərəfi, yəni qurulmuş halda balasına süd vermə imkanına sahib deyil idi. Və nəhayət deyir, mən körpə Muhammədi mənim qucağıma verdilər və mən onu qucağıma aldım və nə qədər səy etdimsə, süd gələn tərəfə onu yönəldəm və oradan o doysun və yesin o ana südündən. O isə mənim süd gəlməyən sinəmə tərəf meyl salırdı. Mən düşündüm ki, körpədir, uşaqdır, görər ki, süd yoxdur, yemək üçün bir şey tapmayanda artıq o biri tərəfdən mən onu qidalandıraram. Amma o ki, mənim yəni, o süd olmayan sinəmə tərəf dodaqlarını yaxınlaşdırandı, körpə dodaqlarını, mübarək dodaqlarını və bir anda mən sanki bədənimdə başqa bir hərarət və başqa bir halı hiss elədim və sonra gördüm ki, o körpənin dodaqlarından onun yan hissələrindən süd axır. Və nəhayət, mən ilk olaraq bu körpənin qeyri-adi bir ecaza sahib olduğunu dərk elədim. Ümumiyyətlə, Peyğəmbərimizin uşaqlıq və gənclik illərinə biz nəzər saldıqda, Peyğəmbərimizin şəxsiyyətinin, əxlaqi keyfiyyətlərinin nə dərəcədə yüksək olduğunun şahidi oluruq. Yəni, Peyğəmbər hələ ona vəh gəlməmişdən öncə vəhşi ərəb qəbilələri arasında yaşayırdı. Yəni, o mühitə bütpərəsti hakim idi. O dövr cahiliyyət dövrü adlanır. Cahiliyyət dövrü ona görə adlanır ki, o xalqın bir sıra adət-ənənələri mədəni dəyərlərə zidd idi. Yəni, o insanlar bütlərə sitayiş edirdilər, o insanların içində vəhşi adət-ənənələr var idi. Əsrlərlə, yüzilliklərlə davam edən qan davaları bu qəbirlər arasında mövcud idi. Belə bir mühitin içində İslam Peyğəmbəri dünyaya göz açır, onların arasında yaşayır. Və hələ Peyğəmbərlikdən öncə, yəni 40 yaşına çatmamışdan öncə ona öz yaşadığı toplum, yaşadığı cəmiyyət Məhəmməd Əmin, Əmin amanlı, ehtibarlı, möhtəbər Məhəmməd adını qoyur. Hətta qəbilələrdən, yəni müxtəlif şəxslər ümumiyyətlə səfərə gedəndə öz əmanətlərini onun yanında qoyurdular. İxtilaflı məsələlər olanda qəbilələr arasında Peyğəmbər bu məsələləri gənc yaşında olmasına baxmayaraq müdrikcəsinə həll edirdi. Michael Hart, bu Amerikalı tədqiqatçı bu yaxınlarda bəşəriyyət tarixində daha çox iz qoymuş 100 nəfər adlı bir kitab yazmış və bu kitabda 100 nəfərin ən üstününün Məhəmməd Peyğəmbər salavatullah olduğunu qeyd etmişdi. Və şübhəsiz ki, bu bir qədər sonra insanlar içindən ən mənəviyyatlı və ən əxlaqı yüksək olan bir şəxs kimi Peyğəmbər seçildikdə də bu artıq öz zirvə nöqtəsinə çatır və Allah Taalanın vəhiləri ilə artıq yeni bir mərhələyə qədəm qoyur. Peyğəmbərimizin hətta peyğəmbərlikdən öncə yüksək əxlaqi dəyərlərə sahib olması onun dəvətinin geniş yayılmasına səbəb oldu. Çünki Peyğəmbər ilk dəfə öz dəvətini elan eləyəndə məhz öz əxlaqi xüsusiyyətlərinə istinad elədi. O qəbilələrə müraciətlə dedi ki, əgər mən desəm ki, bu dağın o yanından bir düşmən sizə tərəf hücum eləyir, inanarsınızmı? Onlar hamısı bir səslə dedilər ki, biz səndən indiyə qədər yalan işləmişik. Bu sözü, bu cavabı aldıqdan sonra Peyğəmbər buyurdu ki, biz onu da inanın ki, mən Allahın elçisiyəm və sizləri qarşıda gələn əzabla qorxutmalıyam. Yəni, qarşıda olan axirət səfərinə hazırlaşın. Peyğəmbər Rəsulullah yalnız ərəbə aid olan rəsul və seçilmiş və göndərmiş deyildi. Peyğəmbər Rəsulullah ümumbəşəri bir peyğəmbər idi. Yəni, bütün bəşəriyyət üçün Allah Taala, bütün insanlıq üçün onu bəxş eləmişdi və hətta Peyğəmbərin gözəl hədisində buyurur ki, ey ərəb, sən düşünmə, mən ərəbdənəm, ərəb məndən deyil. Hətta Peyğəmbərin gözəl bir hədisi var ki, mən bütün bəşəriyyət üçün göndərmiş bir Rəsulullahım. Thomas Carlyle, Allah-u Teala'nın bizə göndərdiyi ən dəyərli hədiyyəsi
Məhəmməd kimi bir incini yuxarı aləmdən ilahi kəlamla bizə göndərməsidir. Onun dilindən çıxan sözlər adi insanın sözləri deyildir. Zahirdə Məsihi olanlar Məhəmmədə yalan nisbət verməklə yalnız bizi alçatmışlar. Məhəmməd uşaqlıqdan əmanətdar, doğrucu, mehriban, səmimi, səxavətli, uca görüşlü, haqq axtaran, vəfalı, davranış və düşüncələrində doğru və genişləkli idi. Onun rəftar və hərəkətləri pak və nöqsansız idi. O, ismət, paçlıq və insanlıq zirvəsidir. Ədəb və Əxlaq Məktəbi. Ədəb və Əxlaq Məktəbinin təməlini qoyan Həzrəti Məhəmməd Peyğəmbər sallallahu haqqda çoxlu ibrətəmiz hadisələr danışmaq olar. Mən onlardan birini sizin nəzərinizə çatdırmaq istəyirəm. Bildiyimiz kimi, elə peyğəmbərlər olmayıb ki, onlar cahil insanlar tərəfindən əzab, əziyyətə, zülmə məruz qalmasınlar. Amma buna qarşılıqlı olaraq, onlar hansı addım atmışlar, bax, ən maraqlısı budur. Bəlkə də çoxlarınızın tanış olduğu bu hadisə belə olmuşdur. Həzrəti Peyğəmbər sallallahu həmişə yoldan, bir evin qarşısından keçərkən eyni hadisə ilə rastlaşır. Bir qadın Peyğəmbər sallallahu sataşmaq niyyəti ilə hasara çıxaraq onun üzərinə zibil atır. Bir gün yenə Peyğəmbər sallallahu həmin yoldan keçərkən o qadını görmür. Yəni, o hadisə təkrarlanmır. Sizcə, Peyğəmbər sallallahu bu yerdə nə düşünür? Adətən insan bir məsələ haqqında qərar çıxararkən özünü kiminsə yerinə qoyur və rahatlıqla qərar çıxarmış olur. Amma sizi inandırım ki, bu hadisəni də özümüzlə müqayisə etsək, tam fərqli bir qərar çıxarmış olacaq. Lakin Peyğəmbər sallallahu o qadını orada görmədikdə maraqlanır. Onun xəstə, yataqda olduğunu eşitdikdə çox narahat olur və onun evinə, ona baş çəkməyə gedir. Təbii ki, bu hadisədən çox təsirlənən qadın elə həmin an İslamı qəbul edir. Buradan belə aydın olur ki, peyğəmbərlər və onların ardıcıları olan digər məsumlar onlara qarşı olan zülmün, əzab, əziyyətin müqabilində həmişə o insanlara qarşı əksinə daha da şəfqətlə yanaşmış və onları öz ədəb və əxlaqları ilə İslama haqqa dəvət etmişlər. Müqəddəs Qurani Kərimdə buyurulur, İman gətirib yaxşı əməllər edənlərin, Rəbbindən Muhammədə haqq olaraq nazil edilənə inananların isə günahlarının üstünü örtəcək, onların əhvalını düzəldəcəkdir. İslam Peyğəmbəri elə bir əzəmətli şəxsiyyətdir ki, Allah Qurani Kərimdə onun əxlaqını tərif edir. Yəni, həqiqətən sən böyük əxlaq sahibisən deyə Peyğəmbərə müraciət edir. İslam Peyğəmbərinin əxlaqı o qədər əzəmətlidir ki, Allah bu məsələni öz kitabında vurğulayır. Yəni, İslam Peyğəmbərinin böyük şəxsiyyəti, yüksək əxlaqi dəyərlərə sahib olması, onun dininin geniş şəkildə yayılmasının ən başlıca səbəblərindən biridir. İnsanlar Peyğəmbərdə təmənnasız xidmət görürdülər. Peyğəmbər təmənnasız şəkildə insanlığa xidmət edirdi və yalnız gecə gündüz digər insanların hidayəti uğrunda, maddi və mənəvi ehtiyacları ödəmək uğrunda yorulmadan çalışırdı. İslam Peyğəmbəri son dərəcədə böyük bir mərhəmətə sahib, geniş qəlbə sahib bir insan idi. Peyğəmbər hətta ona daş vuranlar, ona tənə edənlərə qarşı son dərəcədə dözümlü yanaşırdı. Tarixdə belə bir hadisə qeyd olunur ki, Peyğəmbər dəvətlə məşğul olduğu zaman bir neçə nəfər, bütpərəst insan onu daşa basır və Peyğəmbərin mübarək alnı yaralanır. Və Peyğəmbər daş üstündə oturub, alnının qanını silərək əlini duaya qaldırır və İlahi, mənim qövrümə rəhm elə, mənim qövrümü bağışla. Onlar bilmədən bu işi gördülər deyə dua edir. Yəni, hətta ona müxalif olan insanlara belə bəddua eləməyə rəva bilir. Yəni, Peyğəmbərin yüksək əxlaqını, gözəlini eləmələr. Peyğəmbərimizin təkcə yaxın ətrafı ilə, dostları ilə, ailəsi ilə, yaxınları ilə deyil, hətta Peyğəmbərlə düşmənçilik eləyən insanlarla davranışı əxlaq nümunəsidir hər bir insana. Peyğəmbərin ona qarşı müharibə eləyən insanlara xitabən buyurduğu sözlər, onlarla necə davranması, əsirlərlə necə davranması, müharibədə Allah-u Teala'nın əlbəttə buyruqları əsasında savaşmayan insanlara toxunmamaq əmri, hətta savaşlarda ağaca, yarpağa belə toxunmamaq əmri. Müqəddəs Quran
Peyğəmbərlə bağlı və onun əxlaqı ilə bağlı böyük məqamları önəmə çəkir. Allah Teala buyurur ki, ey Allah Rəsulü, səndə gözəl əxlaqı dəyərlər vardır. Həzrət Peyğəmbər özünün gözəl hədisində buyurur ki, Allah Teala məni Peyğəmbərlərin seçilmişi və Peyğəmbərlərin ən sonuncusu ona görə xəlq elədi ki, mən insanlar arasında tamamlanmamış əxlaqları, əxlaqı dəyərləri tamamlayam. O gözəl hədisdə Peyğəmbər buyurur ki, inni baistu li utammima makarimal əxlaq. Həqiqətən də bu gün əxlaqı dəyərlərdən danışdıqda Peyğəmbər əxlaqı dünya insanı üçün böyük bir nümunədir, böyük bir dəyərdir. Məsələn, Rəsulullahın danışığı, Rəsulullahın yeriməsi, yəni qədəm atması, Rəsulullahın insanlarla olan davranışı, insan sözünü eşitmək ədəbi, Həzrət Peyğəmbərin yemək qayda qanunları, hətta Həzrət insanlarla o tərzdə oturardı ki, kimsədən üstün kimi görünməsin və yaxud addımlarını ahəstə və rahat atardı və gedə-gedə arxaya baxmaz Rəsulullah. Həzrət İmam Əli əleyhissalam buyurur, Həzrət Peyğəmbər salavatullah Allahı xatırlayaraq əyləşib qalxardı. Məclislərdə özü üçün xüsusi yer seçməz və bu işi qadağan edərdi. Bir qrup şəxslə görüşərkən məclisin boş yerində əyləşər və buna göstəriş verərdi. Həzrət İmam Sadiq əleyhissalam buyurur, Allahın Rəsulu salavatullah zarafat edərdi, lakin həqiqətdən başqa bir söz söyləməzdi. Dana müxalif olan şəxslərə qarşı Peyğəmbər mərhəmətini, rəhmətini əsirgəmir. Və Quran-ı Kərim bizə buyurur ki, həqiqətən Allah Rəsulunda sizlər üçün gözəl bir nümunə var. Yəni, İslam Peyğəmbəri biz unutmamalıq ki, insanlara nümunə olaraq göndərilib. İslam Peyğəmbəri nümunəvi ailə başçısı, qayğıkeş ata, gözəl bir ədalətli rəhbər, şücayətli bir sərkərdədir. İslam Peyğəmbərinin şəxsiyyəti hər baxımdan bəşəriyyətə, insanlığa nümunə hesab oluna bilər. İslam Peyğəmbərinin bütün insanlara, digər dinlərin ardıcıllarına dözümlü yanaşması, İslam Peyğəmbərinin Mədinədə qurduğu cəmiyyətin ədalət prinsiplərinə söykənməsi, hətta Mədinədə yaşayan digər dinin təmsilçiləri, dini azlıqlara qarşı son dərəcədə dözümlü yanaşması. Və Allah Təalanın Quranda buyurduğu ayədən irəli gələrək ki, siz pislikləri belə yaxşılıqla dəf etməyə çalışın. Peyğəmbərin həyatında onun o davranışı, hələ söz deməsindən əvvəl, hansısa iddia ilə çıxış etməsindən əvvəl, hansısa şüarlar söyləmədən öz vücudu, öz əxlaqı ailəsi ilə necə davranıb? Bir ata kimi, bir ər kimi, bir dost kimi, yoldaş kimi, küçədə adi bir insan kimi davranışlarının hamısı elə bir ülvi bir şəkildə idi ki, Allah Təalanın Quranda buyurduğu kimi ki, sizə ən gözəl nümunə verdiyim, o sadəcə olaraq onun sözlərindən deyil, bütün həyat nümunəsi olaraq bizlər üçün Allah Təala onu təqdim edir. Və biz Peyğəmbərimizin o əxlaqından, əxlaq dərsi aldıqda, o böyük Peyğəmbər əxlaqı məktəbindən ki, Allah onu əxlaqlandırıb və Peyğəmbərin öz hədislərindən, öz Peyğəmbərdən rəvayət olunan hədislərdə qeyd edildiyi kimi ki, məni Allah Taala əxlaqlandırdı və Allah ona həmən o əxlaq məktəbini keçdi, biz Peyğəmbərə üst tutmaqla həmən o ilahi əxlaqı mənimsəmiş oluruq və öz həyatımızda gerçəkləşdirmiş oluruq. Siz, İslam Peyğəmbəri dünyanın ən böyük islahatçılarındandır. Özü də bəşəriyyətə misilsiz xidmətlər edən islahatçılardan. Bu fəxr ona bəs edər ki, qan tökən və vəhşi bir milləti əhrimənlərin, pis adətlərin zəngindən xilas edərək onlara tərəqqi yolunu göstərdi. İslam Peyğəmbəri bütün hörmət və təqdirlərə layiq bir şəxsdir. İslam şəriəti ağıl və hikmətlə uyğun gəldiyinə görə gələcəkdə cahanşumul bir din olacaq. Lev Nikolayeviç Tolstoy.
Mədinə müqaviləsi adlı bir sənəd var. O sənədlə mən tövsiyə edərdim ki, bugün müsəlmanlar yaxından tanış olsunlar. Çünki bugün artıq böyük mütəfəkkirlərin diqqətini cəlb eləməkdədir bu sənəd. Bu sənəddə Mədinədə yaşayan yəhudilərin hüquqları təsbit edilir və yəhudilər bu Mədinədə tam bərabər hüquqlu vətəndaş hesab olunurlar. Yəni İslam peyğəmbəri onların dininə sayğı ilə yanaşır. Onlara tam dözümlülük göstərir və kimisə dininə görə mühakimə eləmir və bütün digər dinlərin ardıcıllarına da əhli kitab olaraq müəyyən hüquqlar verir. Yəni bunlar Peyğəmbərimizin həm mahir bir ictimai xadim olmasını, həm fərdi, yüksək fərdi keyfiyyətlərini qabardır və bu baxımdan da İslam Peyğəmbərinin əxlaqı bütövlükdə bəşəriyyətə, insanlığa nümunə ola bilər. Biz Peyğəmbər əxlaqını Həzrəti Peyğəmbərin bütün davranışlarında görürük. Yəni, tarixdən məlum olduğu kimi, Həzrəti Məhəmmədin Peyğəmbər olduğunu duyan, eşidən insanlar gəlib ondan maraqlanırlar. Gedək görək bu kimdir, nə deyir, sözü nədir və gəlib onun yanında bir neçə dəqiqə oturduqda, onu dinlədikdə, onu gördükdə məftun olurdular onun əxlaqına və ömürlərinin axırına qədər ondan ayrılıb gedə bilmirdilər. Çünki Peyğəmbərin bütün hərəkətləri, danışdığı söz, baxışı, insanlarla davranışı, insanlar üçün o mənəviyyat bir fəvvarəsi olaraq qəlblərinə girirdi və hamı Peyğəmbərin bu əxlaqından nümunə götürməyə çalışırdı. Həzrət İmam Əli əleyhissalam buyurur, Həzrət Peyğəmbər salavatullah heç kəsi qınayıb danlamaz, başqalarının eyb və sirlərini araşdırmaz, savab əldə etmək ümidi olmayan bir söz buyurmazdı. Həzrət İmam Kazım əleyhissalam buyurur, Allah Rəsulu salavatullah qonaq qəbul etdikdə onunla birlikdə yemək yiyər, qonaq əlini çəkmədikcə o da əlini süfrədən çəkməzdi. Allah öz kitabında buyurur ki, bəziləri istəməsələr belə Allah öz nurunu tamamlayacaq. Yəni, dünya ədalətə doğru seyr eləyəcək, dünya mənəvi dəyərlərə doğru istiqamət götürəcək və Allah haqq din olaraq İslam dinini digər dinlərin məntiqi sonluğu kimi dünyaya hakim edəcək. Yəni, sonda dünyada mənəvi dəyərlər hakim olacaq. İnsanlar mənəvi dəyərlərə üz tutacaqlar. İslamın yayılmasında, Peyğəmbərin həyat yolunda, həyat mübarizəsində çox insanlar ona dayaq olmuş, kömək etmiş. Təbii ki, Peyğəmbər təkcə bu yolda əgər mübarizə aparsaydı, həddən artıq əziyyətlərə qatlaşıb və böyük çətinliklə rastlaşmış olub və olurdu. Amma ətrafında olan insanlar ona İslamın yayılmasında böyük kömək və dayaq olmuşlar. Xüsusən də ona kömək olan insanlar arasında qeyd olunan insan, önəmə seçilən insan Xədicə xanımdır ki, məsələn, Peyğəmbərin həyat yoldaşı və Peyğəmbərin həyat yoldaşları arasında yəni ilki olan xanımdır Xədicə və Xədicənin də elə bir əqidəsi, İslama olan sevgisi, İslama olan diqqəti o dərəcədə önəmə seçilir, o dərəcədə qiymətlənir ki, İslam tarixində, təqvimində və Xədicə var dövlətini, bütün sərvətini İslamın yayılması üçün Peyğəmbərə onun ixtiyarına buraxmışdı. Yəni, Həzrət Xədicə malik olduğu bütün sərvəti Peyğəmbərin ixtiyarında qoyub və Peyğəmbər də bu vəsaiti zəif iqtisadi durumda olan, maddi vəziyyəti çətin olan müsəlmanların ayaqda qalması üçün sərf edir. Yəni, Həzrət Xədicənin İslam dininin ilk dövrlərində, çətin dövrlərində İslama əvəzsiz və misilsiz bir xidmət olub. Gustav Le Bon. O şəxsiyyət gözəllikləri və əxlaqi xüsusiyyətləri ilə insanlar arasında seçilirdi. O cəmaat arasında əmin ləqəbi ilə tanınırdı. Diqqətə layiq şey budur ki, o məğlubiyyətdən qorxmadığı kimi qalibiyyətdən də qürurlanmadı. O həmişə orta yolu gedərdi. Peyğəmbər ona vurulan bütün zərbələrə böyük səbirlə dözürdü. Həzrəti Məhəmməd əleyhissalamın möcüzələri.
Ötən buraxılışlarda qeyd etdiyimiz kimi, hər bir peyğəmbərin həyatında qeyri-adi hadisə və öz dövrlərinə uyğun möcüzələr olmuşdur. Həzrət Məhəmməd Peyğəmbər sallallahu da bir çox möcüzələri olmuşdur ki, onlardan ikisini işarə etmək istəyirəm. Birincisi, sadəcə Peyğəmbər sallallahu dünyaya gələrkən qeybdən olaraq bütpərəstlərin bütləri dağıldı və otpərəstlərin odlarının sönməsinə səbəb oldu. Digər işarə edəcəyim möcüzə isə, nə qədər ki həyat var, ta qiyamətə kimi, hətta dünya və axirətdə daim bütün yaradılışa öz bəhrəsini verən, başdan başa möcüzə ilə dolu, Allah kəlamı olan müqəddəs Qurani Kərimdir. O dünyada insana buyurulacaq, varaqla, yüksəl. Demək, insanın dünya və axirətdə daim yüksəlməsi Allah Talanın nazil etdiyi müqəddəs Qurani Kərimlə birbaşa bağlıdır. Dinlər tarixindən oxuduğumuz kimi, hər bir peyğəmbər öz dövründə bir möcüzə ilə gəlir. Yəni, bu ilahi vəhiləri bəşəriyyətə çatdıranda insanlar ona inansın deyə həqiqətən də Allah tərəfindən göndərilməsini təsdiq etmək üçün Allah Tala onlara bir möcüzə əta edib, bəxş edib və onlar ətrafdakı insanlara həmən o möcüzələri ilə özlərinə cəlb ediblər. Əlbəttə, bu hər dövrün özünə uyğun, hər şəraitin özünə uyğun şəklində baş verib, formada baş verib və sonuncu peyğəmbər Həzrət Məhəmməd Salavatullahın ən böyük möcüzəsi Allah Tealanın elə nazil etdiyi son ilahi vəhilər toplusu olan Qurani Kərimdir. Qurani Kərim ilahi vəhilər toplusu olaraq ki, bəşəriyyətə mənəviyyat qanunlarını çatdırır, bəşəriyyətə ilahi mənəviyyat konsepsiyasını təqdim edir, öz dövrü üçün ən yüksək bəlağətdə, fəsahətdə, ədəbi baxımdan çox yüksək səviyyədə buyurulduğu kimi, hər dövr üçün də orada möcüzə olacaq bir məqamlar var. Belə bir ifadə var ki, Peyğəmbərin hansı möcüzələri mövcuddur? Bu sualın müqamində dolğun belə bir cavab vermiyorlar ki, Peyğəmbərin ən böyük möcüzəsi ona bəxş olunan müqəddəs Qurani Kərimdir və o Qurani Kərimi də bütün bəşəriyyət üçün Peyğəmbər əmanət olaraq Allah tərəfindən bizə tapşırmış və qoymuşdur. Peyğəmbərimizin ümumiyyətlə dəvətinə başladığı ilk vaxtdan biz Peyğəmbərimizin əqli dəlillərə istinad eləməliyik. Yəni, din ona görə əbədi bir həqiqə hesab olunur ki, insanlar arasında daim yaşayır, öz təravətini itirmir. Bu səbəbdən ki, din məhz əqli və məntiqi dəlillərə söykənir. Qur'an-ı Kerimdə ayələr də var bu mövzuda ki, Rəbbinə doğru insanları ağıl və hikmət yoluyla, gözəl nəsihət yoluyla dəvət edir. Yəni, İslam ağıl və təfəkkür dini olduğundan bütün təlimlərin əsasında rasional təfəkkür dini. İslam insanları sağlam məntiq əsasında öz təlimlərinə doğru dəvət edir. Və İslam Peyğəmbərinin eyni zamanda bir sıra möcüzələri də var. Möcüzələr bütün Peyğəmbərlərə Allah tərəfindən verilmiş qeyri-adi işlər. Yəni, Peyğəmbərlər öz Peyğəmbərliyini təsdiq eləmək üçün maddi səbəblərlə izah olmayan, maddi səbəblərlə izahı mümkün olmayan bəzi əməllər eləməlidir. Yəni, Qur'an-ı Kərimin möcüzəliyi bundadır ki, heç bir təhsil görməyən bir şəxs, heç bir təhsil almayan bir şəxs elə bir həqiqətlər haqda danışır bu kitabda ki, yəni ona elə həqiqətlər nazil olur ki, hətta bugün müasir elmi kəşflərlə tam şəkildə üst-üstə düşür. Qur'an-ı Kərimdə embriologiya mövzusunda olan ayələr var. Qur'an-ı Kərimdə müxtəlif elmin sahələrini əhatə edən ayələr var və bu ayələr əslində bu kitabın səmavi bir kitab olduğunu sübuta yetirir. Həzrət İmam Sadiq əleyhissalam buyurur, Allahın Rəsulü salavatullah insanlarla heç vaxt öz şəxsi dərkinə uyğun danışmaz və belə buyurardı. Biz Peyğəmbərlərə insanlarla onların ağıllarına uyğun danışmaq əmr edilib. Əbu Zər söyləyir, Allahın Rəsulü salavatullah dostları arasında eləşərdi. Qərib bir şəxs gəldikdə, soruşmayınca Həzrət Peyğəmbər salavatullahın onlardan hansı olduğunu bilməzdi. Peyğəmbərimiz bütün vücudu ilə Allaha qul olub və təsadüfi deyil ki, bugünə qədər də
namazda təşəhhüd oxunur və namazda oxunan təşəhhüddə biz Peyğəmbəri vəsf etdikdə Peyğəmbərlikdən qabaq onun bir Allah qulu olduğunu qeyd edirik. Əşhədu ənnə Muhammədən abduhu və rəsulu. Peyğəmbəri şəhadət verdikdə Peyğəmbərə təsdiq edirik ki, şəhadət veririk ki, Məhəmməd Allahın qulu və rəsuludur. Və bu qul bütün digər dünyaya bağlılıqdan, dünya malına qul olmaqdan, şan şöhrətə qul olmaqdan, var dövlətə qul olmaqdan, ayrı insanlara qul olmaqdan, hansısa bir dünyaya bağlılığa qul olmaqdan insanı azad edir və sözün həqiqi mənasında azad insan edir. Allahın, yalnız Allahın qulu olmaqla insan bütün bəşəriyyətdən, bütün məxluqatdan uca bir məqama gəlib çatır ki, Peyğəmbərimizin simasında biz onu görürük. İslam dini, İslam Peyğəmbərindən öncə gəlmiş bütün Peyğəmbərlərin qəbul edir və onlara yüksək qiymət verir, yüksək dəyər verir. İslam Peyğəmbəri müsəlmanlar haqqda, yəni Quran-ı Kərim müsəlmanlar haqqda buyurur ki, onlar Peyğəmbərlər arasında fərq qoymazlar. Yəni İslam bütün Peyğəmbərlərə sayğı ilə yanaşır, onların təlimlərini təsdiq edir. Əslində, bütün Peyğəmbərlər haqqda ən mötəbər məlumat, ən doğru düzgün məlumatı Quran-ı Kərimdən almalıdır. Yəni Quran-ı Kərim digər Peyğəmbərlər haqqda danışarkən, əsasən bu fikri vurğulamaq istəyir ki, İslam Peyğəmbəri həqiqətdə başqa Peyğəmbərlərdən fərqli nəsə demir. Əslində, bütün təlimləri tamamlamaq üçün insanlar arasından seçir və bu da İslam dininin, Quran-ı Kərimin digər Peyğəmbərlərə verdiyi dəyərin ən bariz nümunəsidir. Karen Armstrong Məhəmməd nümunəvi bir şəxsiyyət kimi bizə çoxlu mühüm dərslər öyrədir. Bu dərslər təkcə müsəlmanlar üçün deyil, elə Avropalılar üçün də çox əhəmiyyətlidir. Məhəmməd müharibələr nəticəsində parçalanmış Ərəbistana sülhü bərqərar etmək üçün çox əziyyətlərə qatlaşdı. Bu gün biz ixtişaşlarla dolu dünyamızda belə bir addım atacaq insanlara möhtacıq. Məhəmmədin həyatı tamah, hərislik, ədalətsizlik və lovğalıqla edilən yorulmaz mübarizə idi. İslamda qiyamət. Məlum olduğu kimi, insan həyatı yalnız bu dünya ilə məhdudlaşmır. İnsan əbədidir və insanı qarşıda əbədi həyat, ahirət həyatı gözləyir. Bu ahirət həyatına keçid qiyamət günü baş verir və qiyamət insanların bu dünyada etdiyi əməllərə görə cavab verməsidir. Bu sınaq dünyasıdır bu dünyamız məlum olduğu kimi və bu dünyaya, bu dünyada yaşadığımız davranışlarımıza, hərəkətlərimizə, necə yaşadığımıza görə insan qiyamətdə cavab verib, ona uyğun öz ahirət həyatını sürəcəkdir. Qiyamətin baş verməsinə qədər qiyamətin bir çox nişanələri həyatda mövcud olmalıdır. Və bu nişanələr təbii ki, müxtəlif formadadır və bunların ən barizi təbii fəlakətlərin çoxalması, qəfil ölümlərin çoxalması, cavan ölümünün müxtəlif formada çoxalması və insanlar yollarını azmaları və yaxud kişi-qadın münasibətlərində müxtəlif fərqlərin olması və yaxud kişinin qadın kimi geyinməsi, qadının kişi kimi geyinib bəzənməsi. Yəni, bunlar qiyamətə xas olan nişanələrdir. Ümumiyyətlə, Peyğəmbərlərin əsas missiyası dünyada yaşayan insanları qiyamət barədə məlumatlandırmaq. Peyğəmbərlər gəlirlər ki, bu dünya həyatından başqa da bir həyatın mövcudluğunu insanlara çatdırsın. Peyğəmbərlər ahirət həyatı barədə danışırlar və insanları xəbərdar edirlər ki, insan ötəri aradan getməyə məhkum olmuş bir varlıq deyil, əbədi bir varlıqdır. İnsan əbədiyyət üçün yaranıb və onun əbədi müqəddəratını, onun saadət və bədbəxtlik əhli olmasını özü dünyada əməlləri ilə müəyyən edir. Peyğəmbərlər bu xəbəri, bu mühüm xəbəri insanlara vermək üçün Allah tərəfindən göndərilirlər və Quran-ı Kərimdə də qiyamət xəbəri çox mühüm xəbər kimi təqdim olunur. Allah Təala Quran-ı Kərimdə buyurur, insanların haqq hesab vaxtı yaxınlaşdı, onlar isə hələ də qəflət içindədirlər və üz döndərirlər. Sonuncu möminə qədər əgər Allaha ibadətdə itaatdə olan varsa, Allah qiyaməti təxirə salar.
qiyamətin nə vaxt baş verəcəyi barəsində heç bir elm sahibinin belə bir elmi yəqinliyi yoxdur ki, o mütləq filan ildə, filan ayda, filan zamanda onun baş verməsi gözlənilir və olacaq. Bu Allahın elmindədir. Necə ki, müqəddəs Qurani kərimdə Yaradan buyurur ki, İndə ilmü sa'ə. Yəni, onun saati, onun vaxtı Allah yanındadır. Amma bəzi rəvayətlərdə bəlkə də tezliklə oldu. Yəni, Peyğəmbərimizin bəzi buyruqlarında bu ifadədə var. Bu, hər bir insana aid bir şeydir. Tezliklə olmaq zaman baxımından neçə il, yüz illər, min illər keçməsi deyil. Bizim öz həyatımız məhduddur, kiçikdir. İnsan nə qədər yaşayır ki? Və insan bu dünyadakı dünyasını dəyişdir, artıq sınaq onun üçün bitir. Və onun üçün artıq qiyamət mərhələsi başlayır. Sahabələrdən bir neçəsi danışır ki, Bədr və Uhud döyüşündə sadəcə bizdən qat-qat bərabər olan düşmənlə üz-üzə durduğumuz zaman Peyğəmbər zərrə qədər həyəcanlanmırdı. Amma həmin bu Peyğəmbər ki, qat-qat, sadəcə qat-qat artıq olan düşmən qarşısında sarsılmırdı. Qiyamət haqqında danışarkən yazırlar ki, üzünün rəngi dəyişirdi. Sahabələr danışır ki, Peyğəmbər qeyri-adi bir hala düşürdü və onun üzündə həyəcan əlamətləri hiss olunurdu. Will Durant. Will Durant Amerikada doğulmuşdur. O, öz sahəsində qiymətli və nadir kitablardan hesab olunan Mədəniyyət Tarixi kitabının müəllifidir. Yazıcı Peyğəmbər Salavatullahın əcdadlarını şərəfli və görkəmli ailə hesab edir. Peyğəmbər Salavatullahın cahil ərəblərin arasında böyüməsinə baxmayaraq, o, işlərin incəliyini, dəqiqliyini savadlı adamlardan da yaxşı bilirdi. Onların geridə qalmalarının və cahilliyinin səbəbini dəqiq görürdü. Bilirdi ki, bütün bunlara səbəb bütpərəstlik, əxlaqsızlıq, qəbilə çəkişmələri və Ərəbistandakı siyasi ixtilaflardır. Peyğəmbər Salavatullah Ərəbistanın problemlərini bildi və onların aradan qaldırılması, islahı üçün addım atdı. Will Durant deyir ki, Məsihi və Yahudi ərəblərin çoxu səbirsizliklə məktəbə getməmiş və peyğəmbərliyi oxu sözü ilə başlayan bir peyğəmbəri gözləyirdilər. Biri buynuzlu, biri buynuzsuz. İki qoç döyüşürdü. Həzrəti Peyğəmbər sallallahu ətrafındakı insanlardan soruşdu. Kim deyər? Bu qoçlar nə üstündə vuruşurlar? Təbii ki, heç kim dinmir, hamı susur. Bu zaman Həzrəti Peyğəmbər sallallahu buyurur. Amma Allah bilir, onlar nəyin üstündə döyüşürlər. Allah Taala qiyamət günü buynuzsuz qoçun haqqını buynuzlu qoçda qoymayacaq. Başqa bir yerdə isə Həzrəti Məhəmməd əleyhissalam qucağında körpəsi olan bir qadını göstərib soruşur. Kim deyər? Bu qadının körpəsinə məhəbbəti nə qədərdir? Hamı bir ağızdan çox, əlbəttə ki çox, öz doğmaca evladıdır, deyir. Bu vaxt Peyğəmbər sallallahu buyurur. And olsun ki, Allah Taalanın öz bəndələrinə olan məhəbbəti bu qadının körpəsinə olan məhəbbətindən qat-qat artırdır. Burada isə Peyğəmbər sallallahu bizlərə həqiqi sevgini, Allahın öz bəndələrinə olan yüksək məhəbbətini aşılayır, anladır. Bizim öhdəmizə düşən isə bütün Allah hüccətlərinin bizlərə olan tövsiyələrinə diqqət yetirməli, xüsusilə də Həzrəti Məhəmməd Peyğəmbər sallallahın bizə qoyduğu iki əmanətdən möhkəm yapışmalıyıq, Quran və Həzrəti Peyğəmbər sallallahın əhl-i beyti. O zaman Peyğəmbər sallallahu buyurmuşdu, siz bu iki əmanətdən hansı birindən ayrı düşsəz, zəlalətə uğrayacaqsınız. Mən isə əmanətə xəyanətlə deyil, əmanətə sadiq olmaq ümidi ilə sizləri həmişə olduğu kimi əbədi saadətə aparan yol haricində qoyub gedirəm. Xudahafiz.